Qida Təhlükəsizliyi İnstitutu qida sahəsində fəaliyyət göstərən mütəxəssislər və tələbələr üçün təlimlər təşkil edir. Təlimlər institutun müasir tələblərə cavab verən laboratoriyalarında müvafiq sahə üzrə yüksək təcrübəyə malik mütəxəssislər tərəfindən həyata keçiriləcək. Təlimlər zamanı qida və qida məhsullarının toksikoloji, fiziki-kimyəvi, klassik mikrobioloji və molekulyar bioloji müayinə metodları ilə müayinəsi göstəriləcək. Belə ki, təlimlər iki hissədən ibarət olur, həm praktiki, həm də nəzəri hissədən. Təlimlər maye və qaz xromatoqrafları, daha sonra real zamanlı PCR cihazında və digər yüksək həssaslığa malik cihaz və avadanlıqlar üzərində göstəriləcəkdir. Yekunda təlim iştirakçılarına sertifikatlar təqdim olunacaq. Təlimdə iştirak etmək üçün qeydiyyatdan keçmək istəyən mütəxəssislər, eləcə də tələbələr 1300 çağrı mərkəzi ilə əlaqə saxlaya bilərlər.